Zikr olunacaq ki, əhli səhih əqidə daşıyıcılarına iki cür adlar verilib. Birinci səhih adlardır, hansı ki onlar yəni bunu kitab və sünnənin mənalarından götürülüblər və bunları zərurət babından adlanıblar. Yəni bəzi insanlar deyir ki, niyə görə ümməti parçalayırsınız? Niyə görə elə hamı demir ki, mən əhlüsünniyəm və yaxud niyə görə hamı deyir ki, demir ki, mən müsəlmanam? Birinci çünki onlar parçalayıblar. Siz parçalamayın. Bir olaq biz də bu adlarla adlanmayaq, elə müsəlman adlarda adlanaq. Nə üçün onda deyək ki, Allahın dini birdir. Niyə görə filan kəs Yahudi adlanır, filan kəs Nəsrani adlanır, filan kəs özünü və yaxud otpərəs adlandırıb, buddist adlandırıb. Siz böldünüz, adlandırdınız, əhlüsünnə və cəmaat da seçilməkdən ötürü batil əhlindən seçilməkdən ötürü əhlüsünnə və cəmaat da özünü adlandırdı. Lakin əhlüsünnə və cəmaatı adlarının fərqi odur ki, onlar kitab və sünnənin mənalarından götürüb. Müəyyən ehtiqada, müəyyən əmələ və müəyyən şəxslərə nisbət olunmurlar. Kitab və sünnənin mənalarına nisbət olunublar adları, kitab və sünnənin adlarındadır. Və ikinci adlar da batil adlardır, hansı ki, bidət əhli əhlüsünnə və cəmaata həmin adları qoyublar və onların əhlüsünnə və cəmaatı necə və nə cür adlandırması, əhlüsünnə və cəmaata əlhəmdülillah heç bir zərər vermir. Allah həmd olsun.